Azərbaycan və Rusiya ilə sərhəddə təhlükəsizlik və sabitlik mexanizminin yaradılması məsələsini müzakirə edirik. Bu sözləri isə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan jurnalistlərə açıqlamasında deyib. Bildirib ki, rəsmi İrəvan Soçidə Azərbaycan və Rusiya-Ermənistan liderlərinin görüşündə sərhədin delimitasiyası, eləcə də demarkasiyası üzrə birgə komissiyanın yaradılmasına dair əldə olunan razılaşmanın icrasında maraqlıdır. Mirzoyan, Ermənistan-Türkiyə əlaqələrinin normallaşmasına dair Antalya'da keçiriləcək diplomatik forumdan da danışıb. Biz öhdəliyimizə sadiqik, müxtəlif təkliflər vermişik, danışıqlar davam edir. Türkiyə ilə münasibətlərin normallaşması da öz növbəsində Ermənistan-Azərbaycan sərhəddindəki vəziyyətə müsbət təsir göstərəcək. Münasibətlərin normallaşması paralel şəkildə bir sıra proseslər üçün müsbət dəyişikliklərlə nəticələnəcək. Hadisələri bəzən ayrıca nəzərdən keçirməli olsaq da, təbii ki, onlar arasında bağlılıq ola bilər. We'll be right back.